Yad planetlilər təkcə sui-qəsd nəzəriyyələrinin və ya naməlum uçan cisimlərin mövzusu deyil. Onların planetimizi ziyarət etdiklərini sübut edən bəzi sirli əlamətlər də var. Yad planetlərin yerə gəlib getdiyinə dəlil olaraq göstərilən bir neçə faktı sizə təqdim edirəm. Felix Moncla və Robert Wilsonun yoxa çıxması. Soyuq müharibə dövrünün qızğın çağında Kanada-ABŞ sərhəddində iri və naməlum obyekt radara düşüb. Radarda görünən qəribə obyekt bir müddət sonra şimala doğru gedib. Radarda görünən obyektin bir növ Sovet hücum təyyarəsi ola biləcəyi ehtimalına diqqət yetirildi. Nə baş verdiyini dəqiq öyrənmək üçün Felix Moncla və Robert Wilson F-89 Skorpion ilə havaya qalxdılar. Radar operatorları F-89-un sirli obyektlə sıx əlaqə saxladığını və Super Ior gölü yaxınlığında itdiyini təsdiqləyiblər. F-89 üçün axtarış xilas etmə xidmətləri başlanıldı. Lakin nə F-89, nə də Felix Moncla və Robert Wilson tapılmadı. Hadisə ilə bağlı açıqlama verən ABŞ hərbi hava qüvvələri naməlum səbəbdən 2 ekipajlı təyyarə ilə əlaqənin kəsildiyini açıqladı. Bu açıqlamadan sonra hərbi hava qüvvələri daha bir açıqlama verərək təyyarənin Super Ior gölünə düşdüyünü bildirib. Lakin yeni açıqlamada axtarış xilas etmə qruplarının niyə təyyarəni tapa bilmədiyi qeyd olunmayıb. O zaman Super Ior gölü tamamilə donmuşdu. Belə olan halda təyyarənin su qatına enməsi üçün göldə çuxur əmələ gəlmiş olmalı idi. Bu gün də F-89 Skorpion və onun 2 ekipajının başına gələnlər tam məlum deyil. Val Johnsonun avtomobili. 1970-ci illərdə ABŞ-ın Minnesota ştatında paranormal halların sayında ciddi artım müşahidə olunurdu. Lakin heç biri Şərif Val Johnson qədər qəribə olmamışdı. 26 avqust 1979-cu ildə avtomobillə patrulda dövrə vurarkən Johnson bir neçə fut uzaqlıqda parlaq işıq gördü. Diametri bir neçə santimetr olan işıq havada asılı vəziyyətdə idi. Johnson avtomobilini saxladı və işığa yaxından baxmaq istədi. İşıq qəflətən Johnsona və onun avtomobilinə yaxınlaşmağa başlayıb. Avtomobili alıb yoldan kənara atıb. Johnson da huşunu itirib. Bir neçə dəqiqədən sonra Johnson özünə gəlib və yolun kənarında xəndəkdə olduğunu anlayıb. Əsrarəngiz işıq isə yoxa çıxmışdı. Bu hadisənin diqqətə layiq cəhəti onun Johnson üzərindəki fiziki təsirləridir. Johnsonun göz ətrafında yanıqlar var idi. Yanıqların güclü ultrabənövşəyi şüalardan qaynaqlandığı məlum olub. Atılan avtomobilə də ciddi ziyan dəyib. Bu son dərəcə maraqlı hadisənin yeganə izahının yerdən kənar varlıqlar olduğu düşünülür. Johnsonun hadisə zamanı idarə etdiyi avtomobili isə Minnesota ştatında kiçik bir muzeydə nümayiş edilir. Friedrich Valentiçin yoxa çıxması. Başqa bir qəribə hadisə isə Friedrich Valentiçin yoxa çıxmasıdır. Veteran pilot Friedrich Valentiç Avstraliyanın Bass boğazı üzərində uçurdu. O, qəfildən üstündə qəribə bir obyekt gördü və vəziyyəti Melbourne hava uçuş xidmətlərinə bildirdi. Əlaqə saxladığı mərkəz üzərində ondan başqa uçan obyektin olmadığını bildirib. Valentiç məlumat verdi ki, obyekt onunla bir növ oyun oynayır və bunun nə olduğunu başa düşə bilmir. Uçan obyekt Valentiçin təyyarəsi ətrafında dövrə vurmağa başladı. Valentiçin son sözləri "O mənim ətrafımda dolanır. Bu təyyarə deyil" olub. Beləliklə, Valentiçlə əlaqə tamam kəsildi. Valentiç və onun təyyarəsi heç vaxt tapılmadı. Sirli Bet sferası. Gəlin biraz da yad planetli texnologiyasından danışaq. Terry Betts tərəfindən tapılan və sirli Bet sferası adlanan sferik obyekt texnologiyanın ən yaxşı nümunəsi ola bilər. Terry Betts və ailəsi bir gün yanğınla məhv olmuş meşəlikdə gəzirdilər. Ailə çox hamar, kiçik bir kürə gördü. Kürənin üzərində V hərfinə bənzər bir forma var idi. Betts ailəsi kürəni yerə düşmüş peyk parçası olduğunu düşünüb və onu özləri ilə aparıblar. Kürə evdə qəribə hadisələrə səbəb oldu. Hava dəyişdikcə kürə hərəkət edir və it ulayırdı. Beləcə kürənin şöhrəti yayılmağa başladı və o New York Times qəzetinin xəbər radarına düşdü.
ABŞ Dəniz Piyadaları Korpusu və NASA Terri ailəsi ilə əlaqə saxlayıb. Kürə elm adamlarının araşdırması üçün elm yığıncağına gətirildi. Sferanı tədqiq edən alimlərdən biri hər kəsə xəbərdarlıq edib ki, kürəni açmasınlar. Ekspertizanı aparan alim kürədə təhlükəli maddələrin olduğunu və açılacağı təqdirdə atom bombası kimi partlaya biləcəyini bildirib. Ancaq bəlkə də hekayənin ən absurd hissəsi indi başlayır. Heç kim sirli bet sferasının bu gün harda olduğunu və ya əslində nə olduğunu bilmir. Çindəki mağaralar. Çində bəzi göl yataqlarının altında mağaralar var və bu mağaralar da borularla örtülüdür. Boru ölçüləri fərqlidir. Daha da maraqlısı budur ki, borular insanlar tərəfindən hazırlanmayıb. Tarixi ən az 150 min il olduğu düşünülən borular son dərəcə uzundur. 150 min il əvvəl metal əridib alətə çevirmək kimi texnologiya yox idi. Milad olaraq qəbul edilən Həzrəti İsa'nın doğumundan 148 min il əvvəl düzəldilmiş borular hələ də bir sirr olaraq qalır. Boruların yerləşdiyi ərazilərdə insan həyatından əsər əlamətin olmaması işi çətinləşdirir. Su daşınması üçün istifadə ediləcəyi düşünülən boruların yad planetlilər tərəfindən düzəldildiyi iddia edilir. Qədim sivilizasiyalar. Kolumbdan əvvəlki Amerikada Quimbaya adlı sivilizasiya yaşayıb. Quimbaya sivilizasiyasının yaşadığı yerlərdə aparılan qazıntılar zamanı arxeoloqlar əslində mövcud olmayan bəzi qızılı heykəllərə rast gəliblər. Lakin bir müddət sonra bu heykəllərin indiki müasir təyyarələrlə eyni olduğu müəyyən edilib. Qanadları, quyruğu və skeleti olan təyyarə heykəlləri də aerodinamik cəhətdən qüsursuz idi. Heykəllərin uçan prototipini hazırlayan alman tədqiqatçılar prototiplərin uça biləcəyini sübut ediblər. Digər bir təyyarə modeli qədim Misir dövrünə aiddir. Quimbaya sivilizasiyasının təyyarələri kimi fiqurlar da planer şəkildə qanadlı bir quşa bənzəyir. Onun quyruğu da şaquli stabilizatora oxşuyur. Quimbayadakı nümunələrdə olduğu kimi bu rəsmlər aerodinamik cəhətdən qüsursuz idi. Qədim Misirdəki nümunələr Quimbayadakılar kimi təxminən 2000 il əvvələ aiddir. Dünyanın müxtəlif yerlərində yaşayan və bir-birindən xəbərsiz iki fərqli sivilizasiyanın eyni anda oxşar işi görməsi təsadüf ola bilərmi? Başqa istinadlar isə dünyadakı bir neçə mürəkkəb tikillərdir ki, bunların da yad planetlilər tərəfindən tikildiyi düşünülür. Bildiyimiz kimi, eradan əvvələ aid edilən Misir piramidaları tonlarla çəkisi olan böyük bloklardan çox mürəkkəb formada inşa edilmişdir. Tarixinin texnologiyasına uyğun gəlməyən bu ehramların necə tikilməsi hələ də bir sirr olaraq qalır. Həmçinin İngiltərədəki tonlarla çəkisi olan Stonehenge daşları da kimlər tərəfindən tikildiyi məlum deyil. Hələ üzərində həkk olunmuş və fərqli dillərdə olan yazıları demirəm. Pasxa adasındakı ağır tonnajlı böyük heykəllər də bir sirr olaraq qalmaqdadır. Onların hansı texnologiya ilə kimlər tərəfindən düzəlmiş olduğu məlum deyil. Bir də qədim Maya sivilizasiyasına aid edilən piramidalar və komplekslər var. Qədim Maya sivilizasiyasına aid edilən bu piramidalarda texnologiya baxımından Mayalılara və onların yaşam tərzi ilə heç uyğun gəlmir. Bunları yad planetlilər düzəldə bilərmi? Bu mürəkkəb tikillər elm adamlarını belə təəccübləndirməkdədir. Bunları ya yad planetlilər miras qoydu, ya da bizdən əvvəl yaşayan ümmətlər. Bəlkə də onlar bizdən daha ağıllı və daha güclü idilər. Doğrusunu Allah bilir. İşin ən qəribə tərəflərindən biri də odur ki, indiyə qədər yad planetlilər haqqında araşdırma aparan 23 alim müəmmalı şəkildə intihar edərək ölmüşdür. Son zamanlar ABŞ hərbi hava qüvvələrinin yaydığı UFO görüntüləri yad planetli məsələsini yenidən gündəmə gətirdi. Sanki unudulmuş bir vaxtda FBI UFO sənədlərini paylaşdı. Bu sənədlər uzun müddət gündəmdə qaldı və müzakirələrə səbəb oldu. Sonra isə Amerikalı pilotların çəkdiyi bir neçə video görüntü yayıldı. Hətta yadınızdadırsa bu məsələ ilə bağlı böyük bir konfrans da keçirildi və bu konfransda dünya liderləri də iştirak etdilər. Elə o zamandan bəridir UFO məsələsi gündəmdən düşmür. Ən çox səsləndirilən temalardan biri UFOlar dünyanı işğal edəcək fikirləridir.
Bilmirəm yad planetlilər var ya yoxdur, amma od olmayan yerdən tüstü çıxmaz deyirlər. Beləliklə daha bir videonun sonuna gəldik. Bu haqda öz fikirlərinizi yazmağı unutmayın. Sevgi və hörmətlə mən Yusif İshaq.